Bu qiymətə Range Rover Vogue. RR Vogue belə ideal vəziyyətdə görməmisiniz. Tam möhtəşəm bir vəziyyətdə. Bizi izləyənlər bilir ki, bizdə təmiz maşınlar əlim yanıya çıxır. Fəqan, bax, bir dənə görüntünü göstər. Bax, bunu xodlayaq, bir dənə müştərilərimiz qoy baxsınlar ki, yəni RR Vogue, yəni möhtəşəm bir vəziyyətdə. Bax, tam ideal bir vəziyyətdədir. Yəni pnevmalarına kimi işlək bir vəziyyətdədir. Bax, pnevmalar, hər bir şey tam işlək. Avtomobilin 188 min cəmi yürüşü var. Xadavoy, motor, korobka, hər bir şey əla bir vəziyyətdə. Salonu ideal, arxa görüntü kamerası, bax, arxa görüntü kamerasına kimi mövcuddur. Sürətlər qutusu, motor, korobka, fəqan, əla bir vəziyyətdədir. Avtomobilin udarı yoxdur. 2012 paketə tam olaraq yığılıbdır. Qeyd eləyək ki, avtomobilimiz 90% bez kraskadır. Bir dənə bagaj, bir də krılonun ətəyində kraska var. Qalan bez kraskadır. Təmiz texpasport 2007 42 Jaguardır. 2012 paketə tam yığılıb. Üzərində 2000 manatlıq nömrə alan şəxsə hədiyyə olunacaq. Qiymət 20.900 manatdır. Yəni bu vəziyyətdə belə bir range 25 mindən aşağı yoxdur. Tam sağlam bir vəziyyətdə 20.900 manat sahibinə çatandır. Ünvanımız Köhnə Günəşli ucuz avtosalon. Kim də öz avtomobilini təcili satırsa, həmişə demişik, real satış bizdədir. Gətirin avtomobilinizi, bir gün içində sataq. Buyurun, xidmətinizdəyik.